Salam hamıya, yollanırıq işə. Gördüyünüz kimi Tbilisi yenə tıxacdır və tələbəmizə söz vermişik, amma vlog çəkəcəyik. Baxmayaraq ki, səsimiz biraz batıb. Burada artıq liftdən qalxırıq ofisə doğru və otağımızı açırıq. Görürük ki, kitablarımız, müqavilələr hamısı masanın üzərində tam hazır. Bizi gözləyir. Baxırıq pəncərədən. Vəziyyət necədir, nə var, nə yox. Belə görürük pəncərədən biz Ayxanı. Ayxan futbol oynayır həmişəyə kimi. Yəqin ki, bu videodan görəcək özünü. Eyb yox. Daha sonra ilk dərsimizə burada artıq başlayırıq Fidanla SAT Verbaldan və daha sonra çəkilişlər etmək qərarına gəlirik. Fasilədə Həsən sağ olsun bizi çəkir, əziyyət çəkir burada. Təşəkkürlər Həsənə. Yəqin o da görəcək, bəyənəcək videonu. Daha sonra burada Şəbnəm xanıma üzvlük kartını veririk. Hədiyyəsini çox bəyəndiyini deyir. Bilmirik indi doğrudan da elədi, yoxsa yox. Növbəti qrupumuz gəlir. Artıq hava görürsünüz, qaralmağa doğru gedir. Hətta belə möhtəşəm bir mənzərə alınır. Onu da çəkirəm sizin üçün. Artıq burada hava daha da qaralır. Tələbəmiz, dostumuz Turxan da gəlib ingilis dilini öyrənməyə və burada deyir ki, məni çəkmə, üzürlü saysın. Eyb yox, artıq çəkdik. Burada növbəti qrupumuzdur, günün son qrupu və gördüyünüz kimi hava tam qaralıb və burada son dərəcə acam. Ona görə də dərsdən sonra yollanıram dərhal Kafe Botanistə. Çox doyumlu bir yemək istədiyimi deyirəm. Ki, yəni ən doyumlu yemək olsun da. Belə bir yemək gəlir, gördüyünüz kimi. Çox da doyumlu olmasa da, yenə də şükürlər olsun. Və burada qayıdırıq ofisimizə, işıqları söndürüb, gedirik, yollanırıq evə. Bu qədər.